Əkop AB çıx B, A, A çıx B, 72 olarsa AB ədədini tapın. Burada biz AB çıxılsın B-A-nı sadələşdirsək, 10 dənə A üstə gəl B çıxılsın 10, B çıxılsın A bərabərdir. Olacaq 9 A çıxılsın 9 B. Və buradan da 9 ortaq vuruq olaraq çıxarsaq, qalar A çıxılsın B. Deməli, əkob 9 vur A çıx B ilə A çıx B elə bizə həmişə bölünəni verdiyi üçün, bölünən də burada 9 vurulsun A çıx B olacaq, çünki A çıx B onun bölənidir. Deməli, 9 vurulsun A çıx B bərabər olmalıdır ilə 72-yə. Buradan da A çıx B-nin biz 72-nin 9-a bölsək 8 alırıq. Deməli, AB ədədi elə bir nə yaza bilərik? Yəni, yaza bilərik ancaq 9 çıxılsın 1. Çünki 0 yaza bilmərik, 0 ilə başlayan 2 rəqəmli ədədimiz yoxdur. Deməli, yalnız 9 və 1 ədədlərini istifadə edə bilərik. AB ədədi olacaq onda 91. Yəni, AB bərabərdir 91.